sözlerin yetmeyen bu dağda olsa, söz olup yetmeyen dudağda olsa, ellerin yetmeyen bu dağda olsa, söz olup yetmeyen dudağda olsa, sen benden ne kadar uzak olsa, yine de sesini işiderim ben, sesini işiderim ben, uçsun sesin sağ gelsin. Kalbimde kaldı hicran, gör nece laldı hicran. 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 Başıma dar olsa eğer, kuş gelse bahçalar kar olsa eğer, bu dünya başıma dar olsa eğer, bir gün kulaklarım kar olsa eğer, yine de sesini işiderim ben, sesini işiderim ben, uçsun sesin bize gelsin. Kalbimde Axşamınız xeyir olsun. Respublikanın əməkdar artisti Ruhəngiz Musəvi bizimlədir. Xoş gördüyü bütün tamaşaçıları salamlayıram. Yeti canlı, canlı efirdədir. Ay Ruhəngiz xanım, siz mənə o qədər qorxutdunuz. Mən dedim, təzik və s. Maşallah süzürdü. Yaydı, yox, yox. Yaydı, biraz balaca var. Gözü gəlmişəm. Çox deyilə pozitiv. Allah sizə hər zaman məhbub pozitiv eləsin. Çox sağ ol, bizim çox sağ ol. Biz sizi çox sevirik. Bilirəm, mən hamı, kim görür, bax, inan. Rəngiz xanım, biz sizi çox sağ ol. Özdə, evdə sizi elə çox sağ ol. Bax, bunu deyilə. Hani güzə. Evdə, ondan güzə. Salamlayıram, hansı kamera çəkir. Çox sağ ol, çox sağ ol. Mən də bütün tamaşaçılarımı salamlayıram. İnşallah verilişimiz çox gözəl, pozitiv keçər. Mütləq keçməlidir, keçməlidir. Hər kəs buradadır, hər kəsi salamlayıram. Bütün dünyaya hökm eləyən musiqi. Bəli. Musiqidir. Göz musiqi dolu anlar, nəğmə dolu anlar. Ruhəngiz xanım, buyurun, sizi əyləşdirək. Xoş gördük sizi. Keçin. Mən hər ehtimala qarşı ehtiyatımı tutum.
Buyurun, ürəyiniz harada istəyir, orada da eləşin. Star Band qrupu, xoş gördük uşaqlar siz. Təşəkkür edirəm. Mən artıq sizi qıskanmağa başlayıram, bax, açıq etiraf edeyim. Bəzən Instagramda haradasa paylaşımlar görəndə deyirəm, bunlara kim icazə verdi, bunlar gedib ora. Sonra deyirəm ki, Hamə, səndən icazə almalı deyirlər ki, o sevgi diləri paylaşdıqca çoxalır. Mütləq biz sizi paylaşmalıyıq, məcburuq, amma yenə də yeddi canlı da bizimlə olmaz. Təşəkkür edirəm. Hər birinizi sevirəm, təşəkkür edirəm gəldiyinizə görə. Ruhəngiz xanım, ifa etdiyiniz mahnının musiqisi, bəstəsi kimə aiddir? Deməli, bəstəsi Nəriman Məmmədova aiddir. Sözləri yadımdan çıxıb, yalan deyə bilmərəm. Tofiq Mütəllibov. Ay, maşallah. Sən bilirsən. Biz bilirik hər şey. Onunla, ümumiyyətlə, o vaxtlar doğrudan Tofiq Mütəllibovun sözlərinə Nəriman Məmmədov çox mahnılar bəstəliyib. Gözün nə qəşən mahnıdır, şirin mahnıdır. Bəli. Şux mahnıdır. Va belə. Təşəkkür edirik yenidən. Sağ olsun. Böyükdən kiçiyə hər kəsin sevimlisi, hər birimizin. İlə uşaqlıqdan o qədər çox sevirəm ki, o insanı... Mən nə deyim, valla, mən... Hə, indi kimisi dəvət edəcəksiniz. Hayır, Rəngiz, mən hiss elədim, yox, mən elə bildim, çünki... Yox, elə sizi də çox sevirik. Bəli, sevilən aktör səsini də dublyajlardan hər kəs eşidir. Yəni, əzbərə bilirik o insanı. Allah verdi, yol çev hal-hazırda buradadır. Allah verdi, müəllim, xoş gördük sizi. Studiyamıza xoş gəlmişsiniz. İcazənizlə mən. Allah verdi, müəllimi, var mı mikrofon yaxasında? Hə, var yaxasında. Xoş gördük, Allah verdi, müəllim. Necəsiniz? Xoş vaxtınız olsun, salam mənim. Nə gözəl sizi burada görmək məni sevindirir. Necəsiniz? Mən də çox sağ olun, əlhəmdülillah, yaxşıyam. Sizinlə yaxşı olmağınızı istəyirəm. Bizə baxan tamaşaçıları da salamlayıram. Yeddi canlı Azərbaycanda reyting olan ən baxımlı verilişlərdən biridir. Mən güman edirəm ki, bugünkü verilişinizdə həmiş olduğu kimi həm maraqlı, həm də şən olacaq. Mütləq. Sizin söhbətlərlə maraqsız keçə bilməz. Buyurun, keçin, əyləşin. Allah verdi müəllim, sizi həqiqətən də sağlığınız yerində olduğunu gördüyüm halda çox sevinirəm, bəli. Allah verdi mənim illərin sənət dostudur. Nə qədər biz konsertlərdə, tədbirlərdə, el şənlikləri də... İkimiz də dəyişmirik, soyuducu. Maşallah doğrudan, Allah verdi. Amma biraz arıqlanmışsınız, zəifləmişsiniz sanki. O, bilmirəm, indi yəqin çox gəzirəm, çox gəzirəm. Xəstəliyin bir əsas müalicəsindən biri də gəzmək. Yəni, həm gəzmək, həm çoxlu su içmək, ikisi də arıqladır. Yəni, kök adamlara tövsiyə edirəm. İnşallah, daha dərindən maraqlanacaq. Əlimizdən gələn köməkliyi hər zaman bilirsiniz ki... Həmişə deyiləmişsiniz, çox sağ olun. Əsirgəməyəcək. Biz hələ heç nə eləməmişik, amma inşallah hər şeyin öhdəsindən gələcək. Hər şey Allahın əlindədir. Allah sizə can sağlığı versin. Əsas odur ki, problemimizi bilək, dərdimizi bilək, dəqiq diagnoz qoyulsun. Ondan sonrası artıq millətimiz hər cürə dəstəyini əsirgəməyəcək sizdən. Minnətdaram. Bilirsiniz də, daha bir qonağımız var. Zahidə Günəş bizimlədir. Hər zaman işıl-işıl mikrofon Ahməndə var. Zahidə xanım, xoş gördük sizi. Studiyamıza xoş gəlmişsiniz. Bilsəydim, heç sevməzdim, bu könlümü sənə verməzdim. Amma mən sənə inandım, mən səni doğru sandım, sonunda yenə yanıldım. Sən könlümü alacaqdın, eşq oduyla yanacaqdın, qəlbimdə qalacaqdın bəs sonda. Sən əhdindən dönmədinmi, özgəsinə getmədinmi, utanmadın çok inandım, yandım, yandım ben el
sənə çox inandım. Allahım yandım, dərdindən havalandım. Yandım mən, elə yandım, dərdindən havalandım. Heyf sənə çox inandım, heyf sənə mən yandım. Teşekkür ederiz Ayda Hanım. Ben teşekkür ederim. Buyurun eyleşin. Hoş gördük sizi de stüdyomuzda. Hoş günse gelin. Hoş geldiniz. Necesiz? Uğurlu teşekkür xeyirli edirəm. Olsun. Maşallah bu arada çok güzelsiniz. Canlı edirəm. Canlı güzelsiniz. Ben de hele indi gidim sözümü. Hanımla. Maşallah. İlhamı İlhamı hemşe böyle formada olup ama bugün böyle hususen. Çok sağ olun minnettarım. Allah verdi mi Ali? Bəli, bəli, bəli. Necə siz? Necə gedir işləriniz? İşlər belə, yəni bu sinirlə bağlı bir xəstəlikdir. Yəni sosial nə iləsə məşğul olanda azalır. Mən hal-hazırda çox sağ olsunlar. Mən buradan Tural bəy, Fərid bəy salamlayıram. Azərbaycan İncəsənət Məktəbinə dəvət ediblər. Mən orada balaca uşaqları aktyorluq dərsləri keçirəm və burada mənim o gözəl uşaqlarımı, kursumu salamlayıram. 5 yaşından 12 yaşına kadar görəsiz nə qədər maraqlı tipajlar var orada, nə qədər gözəl aktyorluğu bacaran balaca körpələrimiz var. Bu bir məşğuliyyətimdir. Qalan vaxtı Allah hamıya qismət eləsin. Evladlar maşallah hamısı böyüyüb, nəvələr hamısı böyüyüb. Onlarla vaxt keçiririk, onlarla şənlənirik, söhbətləşirik. Nə bilim, valla yaşayırıq da belə. Nə deyə bilərəm ki? Təsir eləyə bilirsiniz o uşaqlara? İstəyir nəvələr olsun, istəyir digər tələbələr. Bəli. Bilirsiniz onların o içlərində olan çətindir, hisslərə çox. Bir aktyor kimi böyülərlə sizin məqsədiniz işləmək, odur. Böyüklərlə işləmək asandır. Böyüklər, bəzən hətta uşaqlar böyüklərdən daha düzgün başa düşürlər. Onlar ki, həyatı təbii görürlər. Mən uşaqlarla 20 ildən çox ofçu pirim olanda, o uşaqların xarakterinə uyğun, yəni bir mövzu tapanda onlar görürdünüz ki, gedirdi, evdə hazırlaşırdı, gəlirdi, çalışırdı, özünü daha yaxşı göstərsin və bu uşaqlar da burada hamısı elə bil bir-birinin bəhsinə girib. Sanki ki, biri tülkün oynayır, o bilir, qoy mən də oynayım da, qoy mən də oynayım. Elə bilir ki, mən ona vaxt ayırıramsa, deməli bu ən güclü, ən yaxşısı, ona görə yarışma gedir. Uşaqlar hər birimizin təbii ki, evinin, ailəsinin, nəslinin, kökünün həm davamçısıdır, həm də şirinidir ki, insana ruh verir. O uşaqlara görə yaşayırıq biz. Allah onların da ruzusunu versin, bəli. Sizin də, mənim də. Üç gözəl xanımın yanında. Amma indi bir zamanədir ki, bilirsiniz, uşaqlar bəzən öz düşündüklərini, hisslərini qapılaraq ifadə eləyə bilmirlər. Yəni o düşüncələri də, misal üçün... Yo, valideynlər əsasən orada bəli, çox çətindir bugünkü gündə. Bir pedagog bəli. Kimi, bir valideyn bəli. Kimi, bir aktyor kimi olur. Az yaşlarla işləmək indiki zamanədə çox çətindir. Çox çətindir. Artıq bugünün uşaqları biraz çox fərqlidir. Yəni o dönəmdə, Sovet dönəmində bir məktəb var idi, bir ev var idi və salam. İndi uşaqlar bu kompüter, texnika, inkişaf, bəli. Hamısının əlindən telefon düşmür, doğru düşünsünlər internet. Ki, onların düşüncələrinə də böyüklər bəli, təkan bəli. Versin. İndi uşaq, həqiqətən çətindir. Bəli, bəli, bəli. Təkan o vaxt olur ki, uşaq sənə doğru meyilli olur. Amma, məsəl üçün, yeni bir şey icad olunanda mən texniki avadanlıqları nəzərdə tuturam. Valideynin ətəyindən yapışır ki, al onu mənim üçün. Al, əslində, yəni, əgər ona faydalısa almaq olar. Həqiqi mənada uşağın ürəyini sındırmaq olmaz. Əgər o ancaq şua qəbul eləyəcəksə və orada nə bilim ağlına gələn saytlara baxacaqsa, o olmaz. Yəni bəli, o artıq nəzarətdə saxlamaq lazımdır. Mən tamaşaçıların nəzərinə çatdırım icazənizlə. Bizim abunə kartımız var, Metaflix-in abunə kartı. Bu karta hər kəs sahib ola bilər, amma hər gün bir nəfərə məxsus ola bilər. O da əgər sualımıza doğru cavab yazarsa, 7 canlının Instagram səhifəsinə sualımızı səsləndirəcəm irəliləyən dəqiqələrdə. Amma ilk olaraq Metaflix-in nə olduğunu xatırlatmaq istəyirəm. Tamaşaçılar artıq bunu bilir. Metaflix çox maraqlı bir platformadır. Azərbaycanın ilk video yayın platformasıdır. Metaflix yeni Azərbaycan filmlərini və Azərbaycan dilində dublyaj olunmuş yüzlərlə xarici filmləri, həm də yalnız Metaflix üçün çəkilmiş filmləri özündə birləşdirir. Bu platformanın
bazasında olan ekskluziv film və seriallar başqa heç yerdə yayınlanmır. Kinoteatrlara çıxan bir çox Azərbaycan filmlərini yalnız Metroflix-də izləyə bilərsiniz. Geri dönənlər, Hozo, Can Güdən, Beş Betər və bu şəhərdənin 8 Mart konsertini yalnız Metroflix-də izləmək mümkündür. ATV və ARB-də yayınlanan populyar serialların təkrarına da Metroflix-də baxa bilərsiniz. Metroflix platformasını həm kompüterdən, həm də Metroflix mobil tətbiqini smartfona yükləməklə izləmə şansını əldə edə bilərsiniz. Günün sual Allah verdi müəllim. Amma susuruq əgər doğru cavabını indi əlbəttə ki bilirsiniz. Yəni səsləndirməyək. Çünki biz qalibə abunə kartını təqdim eləyəcəyik. Allah verdi Yolçiyevin ilk rol aldığı tamaşa hansıdır? Maraqlıdır. İpucu verə bilərsiniz amma. Allah verdi Yolçiyevin ilk rol aldığı tamaşa hansıdır? Tamaşa. Meşə. Meşədə döyüş. Tamaşanın adını dedim ama rol hansıdır? İlk tamaşam oldu. Sumqayıt teatrında. Təyinatla gedən kimi rolu asıblar mənim boynumdan. Heç mən ona uyğun da deyildim əslində. Amma dedilər ki, bu aktor sən gələndə işdən çıxıb gedib, biz qastrola gedirik, istəsən də, istəməsən də. Biz tamaşada hansı rolu alıb demirik, elə adını səsləndirdik. Redaktorumuz sualı dəyişsin, zəhmət olmasa. Elə bildim, o burası deyirsin. Yox, Allah dedim əli. Nə bilmə, Allah. Deyirəm, xanımların yanında oturanda adamın gözü qaşı qamaşır. Gözəl xanımlarım. Hə, gözəl xanımlarım, dilim tutulur. Sualımızı dəyişirik reklamlardan sonra. Yeni sual səsləndirəcəm. Diqqətiniz ATV kanalında və 7 canlı verilişində olsun. Biri-birindən maraqlı ifalar və Allah verdi müəllimin əlbəttə ki, doya bilmədiyimiz şirin söhbətləri hər zaman bizimlə olacaq. Diqqətiniz ATV kanalında olsun. Təşəkkür edirəm Starband qrupuna. Uşaqlar, minnətdaram. Amerika yadıma çıxdı. Gözümün qabağına Amerika gəldi. Bəyəndiniz mi, Həngiz xanım? Çox, çox. Onları bəyəndim. Sizin dilinizdən eşitmək bunu bizim üçün böyük zövq verir və fəxrdir. Verilişin yaraşıqlarıdır, bu açıq deyim sizə. Həqiqətən elə demirəm, mən artıq qıskanmağa başlayıram onları. Maşallah, maşallah.
Allah çok sərgəli zamanı mıyacağız o film yadıma geldi düştü. Sualı tekrar etmək istəmirəm. Çünkü artık o sualın cevabını reklamlardan öncə Allah verdi müəllim yanlışlıqla söylədi. Çok sağ olsun. Dedim, dəyişdik bir sualı. Metaflix abunə kartına sahib olmaq istəyənlər varsa növbəti sualı səsləndirirəm. Allah verdi Yolçev zamanında, indi hansı ildə? Doğrudur. O ili qeyd eləyəcəksiniz. Respublikanın xalq artisti, teatr və kino aktrisası, Azərbaycan Mədəniyyət və İncəsənət Universitetinin professoru Afaq Bəşir qızı ilə ilk dəfə rol aldığı tamaşa hansıdır? Bunu doğru cavabı yazıb 7 canlının Instagram səhifəsinə qeyd eləyən şəxsə təqdim eləyəcəm. Buyurun. Sən Allah sus, Allah verir məni. İli deyim də. Bax, nəsə demək istəyirdi, mən hiss elədim. Tamaşa ilə bağlı nəsə demək istəyirsinizsə, buyurun. Tamaşa ilə bağlı onu demək istəyirəm ki, tamaşanı deməli Şaiq Səfərov rəhmətli, belə bir rejissorumuz var idi. Şükür Yusifovanın həyat yoldaşı. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. O tamaşaya qoyub. Sonra bir ipucu da deyim. Asla tapmayacaqlar. Tapmayacaqlar? Niyə siz elə gəlir? O qədər sizin yaradıcılığınızı izləyənlər var. Müəllif o da mərhum, bizim gözəl, istedadlı, həm yazıcı, həm dəyərli insan, rejissor Rəhman Əlizadədir. Daha susuram, dallı demirəm. Afaq xanım mənim anamı oynayır, yaxşı. Özgə nə deyim, tamaşa, hamısının deyim. Qaldı bircə tamaşa, çox aktual tamaşadır. Hal-hazırda, indiki dövrdə də o tamaşa qoyulsa, mövzu super, gözəl bir mövzudur. Yəni, illər ötdüyücə o problem yaşayır. Əsl piyes, əsl sənət əsərdə odur ki, tarix dəyişdikcə, illər dəyişdikcə o öz ətrini itirməsin. Bəli. Yəni, həmişə. Ümumiyyətlə, səhnədə, incə sənətdə olan hər bir kəsdən söhbət eləyəndə mən diqqət yetirirəm. Kim olursa olsun, ədəbi yaradıcılığı mütləq şəkildə var. Aktor olsa belə onun oynadığı bütün səhnələr onun vizit kartıdır. Bəli. Sənətkarlar, sənətdə olan əsl səs sənətkarları bütün mahnılarını vizit kart olaraq sevirlər. Yəni, soruşmaq belə doğru olmaz ki, hansı mahnınız daha çox sevilir və ya bu mahnını yaş olaraq hansı təbəqəyə görə oxuyursunuz və ya həsr edirsiniz, kimlərə görə bax, bu yaradıcılıq ön plandadır və s. Yəni, mən düşünürəm ki, bu doğru bir vəziyyət hal almaz. Niyə? Çünki hər bir sənət adamı 7-dən 77-yə öz sənətini təqdim eləyəndə, bəli, müğənni, bəli, vizit kart olaraq, Mənim bütün mahnılarım mənim övladım sayılır, çünki əziyyət çəkirik. Amma indi baxır da kim hansı mahnımı sevir. Hər ən öz zövqü var. Amma ən çox yəni, təqdimatım olundu ayrılmarıqla. Onunla sevildim Azərbaycandan. Kənarda da, Azərbaycanda da. Bugünə qədər də o mahnım hələ də gündəmdədir, düşmür. Ruhəngiz xanım, sizdə də elədi. Mənim bütün, Ruhəngiz xanımın özü vizit. Mənim bütün mahnılarım sevilir. Çünki, çünki əvvəla mən retro qızım, retro mahnıları ifa eləmişəm. Ruhəngiz xanımın özü demişə gözəl olub, saçları qara uzun. Hə, bir-iki bəstəkar mahnılarım da var. Eldar Mansurovdan, Cavanşur Quliyevdən. No, Novruz Asandan da mənim bir mahnım var, onu saxlamışam. İnşallah başqa bir verilişdə ifa eləyərəm. Yəni, bilirsiniz, hər müğənninin öz dinləyicisi var, tamaşaçı auditoriyası var. Hər tamaşaçı zövqünə görə, yəni, mahnıları sevir. Yox, mahnıları da yəni, ikinci həyat verən müğənnilərdir. Əlbəttə ki, bəli. Dəstəkər yazır, şair sözlərini yazır, əsas tanıdan müğənnidən ifaçıdan. Baxır, elə bir mahnı ilə sən başlaya bilərsən öz fəaliyyətini ki, o mahnı həmişə tamaşaçıları yadında qalır. Bilirsiniz, mən deyirlər ki, tutalım, bu mahnı filan kəsdə möhürünü vurub. Bəli. Amma mən ona razı deyirəm. Çünki elə mahnı, yox, onu görə demirəm. O, başqa bir ifaçı onu ifa edirsə, o da öz ifa tərzində ifa edir. Öz münasibət olur. Mən bu bir sözün, mən bunu nöş getirdim, əlimi xeyriyə uzadım, qızım. Bu, Ələkbər Tağıyev evinə dəvət elədi. O vaxt Nisa xanım oxuyur, sən ömrümün günü, sən tər gülü Leyla. Neyinirəm sən var ikən, hər gülü Leyla. Estrada ilə ifa eləyib, mən bunu canlı Kamil Vəzirov. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Deməli, efirdə oxudum, o vaxt gəl səhərim
Yo, səhər görüşləri. Ələkbər, mən nöş deyirəm bunu. Ələkbər Tağıyev məni dəvət elədi. Ramiz piyanist, o da Vəzirovun qardaşı idi. Bilisdə, Baba Salahın ansamblində. Getdim, mən sözümün canı nədir? Onu Nisa xanım oxuyub. Amma Ələkbər Tağıyevin xoşuna gəldim. Mən tamam başqa tərzdə oxudum. Dəvət elədi. Bir sıra mənə mahnılar verdi. Məhz onun, yəni öz arzusu ilə... Öz xətti ilə, bak Gülbirazı da Nisa xanım, mən oxumuşam. Çox mahnıları, sənə qurban, dinmək istədim, babul, hamısını ifə eləmişəm. Yəni, elə, sözümün canı nədir? Yox, yoxu hamı oxuyub. Ruhəngiz Musəvi yox, yoxuna... Siz də sevmişik. Ya, bak, gör, siz də sevmişik. Harada məni görürlər, Rəngiz xanım, siz bir dənə mahnınız var, adı bilirəm. Gülbirazda. Gülbirazda Nisa xanım estrada ilə oxuyub. Mən Ələkbərdam. Mən, yəni, hərə öz... Amma ən çox o, qara gözüm, badam, o dedi, yox, yox, ona yadda qalmışam. Yəni, mən düz başa düşürüz, qurban olmuşsa. Yəni, düz... O, mən ona razı deyirəm. Gülbiraz da məndə qəşən çıxıb. Bəli. Bir də ki, şux mahnıya da obraz vermək lazımdır. Düzdür, qızım. Onu da geri elə oxu. Bəzi elə belki şux mahnı hasatdır. Yox. O mahnı ifa eləyəndə Allah verdi mənim. Mahnının bəli, obraz olmalıdır. Ona görə də ifamda sevilib o mahnılar. Bizim müqənnimiz var. Deməli, oxuyur adını çəkmirəm. Payız gəldi, qışdı getdi qışlar. Sən də getdin. Bax, yaq. Deyirəm ki, sən niyə sevinirsən? Niskil var burada, payız gəldi, yarpaqlar soldu, quşlar uçdu, çıxdı, getdi. Sən rəq quşlar çıxdı. Amma elə deməyə, mən onu oxumuşam. Efirdə mən onu elə oxuyam. Mən ümumiyyətlə, mahnı oxuyanda biraz ritmik mahnı. Mən dayana bilmirəm də, bilirsiniz. Amma əslində sözlər miskildir, onu mən də danılızı ilə Xədicə oxuyur. Vaxt var Laçının mansı toyda dili oynamayın, indi hamı oynuyor çünki Laçın bizimdir. Gözlərim hər axşam axtarır səni, ürəyim yollarda qayıtmır elə. Sənsiz dalğalarda tanımır məni, neynəyim? Heç yatmır evimə, payız gəldi, uçdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Payız gəldi, qərib oldu dəniz. Bu dənizin gözü yaşlı sənsiz yar. Bu dənizin gözü yaşlı sənsiz. Emin Sabit oğlumun bəstəsi. Beliş apara bilərəm, icazə verirsiniz. Bizim əlimizdən bu gəlir, ay qızım. Belə gözəl söhbət edirsiniz. Vaxtımız uçur gedir. Qulağıma dedilər ki, bir sürpriz var. Mənə də Allah verdi, məlim sevimlə. Mən sürprizləri sevmirəm əslində. Amma, gətir. Ay, amma. Nə qəşəng. Bundan gözəl sürpriz ola bilmək. Ay, amma. Mənimdir, gördün, Allah verdi, məlim. Saçı niyə ağardı, verirəsiz sən, məlim sevimlə. Yox, o işıq efektləridir. Hə, işıq efektləri. Alma, su verəcək. Hansı kameradan su? Kim çəkib bunu? Oxşuyur, amma həyatda ondan gözəlsən. Kimin əl işidir? Çox gözəl. Haradadır Hafiz? Hafiz o deyil, divarda. Efir bitsin, maç eləyəcəm səni Hafiz. Sağ ol, atam anam. Minnətdarım. Çox maraqlı. Ay, nə gözəl. Bizim əməkdaşımızdır. Məhz ona görə qəbul eləyirəm. Mən bu, həqiqətən də, doğrudan da dilim topuq vuru, bilmirəm nə edim. Çox gözəl çəkmişsən. Möhtəşəmdir həqiqətən, minnətdarım. Bilirsiniz də, rəsm əsəri, ümumiyyətlə, bu əl işi, düz deyirik əl işi, elə təqdim edirik, əslində bu əl işi deyil, bu beyin işidir. Bəli, bəli. Yəni, insan necə gözəl görürsə, elə də gözəl əks etdirir. O gözəl görən gözlərim var olsun. Təşəkkür edirəm, Hafiz, minnətdarım. Çox sağ olun. Qəşəng döşələr. Oxşuyur? Evet. Çox sağ olun, minnətdarım, sevindim. Həqiqin mənada, bizim istedadlı rəssamlarımız ümumiyyətlə çoxdur. Valla çoxdur, bizdə o qədər istedadlı sənət adamları var. Yəni, ATV kanalında istedad
olmasa işe qəbul düşünmürəm ki, mümkün olar. Hər yerdə deyəcəm. Bəlkə 70-80% insanlar burada yaradıcı insanlardır, bilirsiniz, televiziyada. Və mən sponsorlarımıza təşəkkürümü bildirim icazənizlə. Verilişimizin baş sponsoru Contact Home-dur. Contact-da əsl alış-veriş havasıdır. İyulun 7-sindən 17-sinə dək Contact mağazalarında nağd alışda 50% edək endirim. Hissəli alışda ilkin ödənişsiz olmaqla smartfonlar və notebooklar 12 faizsiz, televizorlar, məişət texnikası, ev tekstili, qab-qacaqlar 18 ay, mebellər isə 24 ay faizsiz, üstəlik komissiyasız təkliflə sizi gözləyir. Bununla bitmir, şeş ataraq məhsul dəyərinin 5, 25 və 100 faizini geri ala bilərsiniz və şeş qoşa ataraq Volkswagen ID.4 elektromobilini qazanma şansınız var. Ətraflı məlumat üçün Ulduz 6060 və ya kontakt.az saytına daxil ola bilərsiniz. Verilişimizin xüsusi sponsoru PureSense maye sabunlarıdır. Care seriyasına aid Island Breeze, Sun Kiss və Exotic Dream çeşidləri və Delicious seriyası ilə əllərinizi yuyarkən heyratamiz qoxulardan zövq ala bilərsiniz. Absolute seriyasına aid Tim Mandarin və Cotton Love çeşidləri əllərinizə əvəz edilməz yumşaqlıq verəcək. Antibakterial çeşidi ilə əllərinizi bakteriya və mikroblardan qoruyacaq. PureSense maye sabunları provitamin B5 texnologiyası ilə əldə edilmişdir və tərkibində dərinizə zərər verə biləcək kimyəvi maddələr yoxdur. PureSense saf toxunuşunu hiss etdirir, sadəcə alın və istifadə edin. Verilişimizin digər sponsoru Chico-dur. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti ilə və ləzzəti ilə seçilən Chico Günəbaxan tumları və çərəzləri artıq satışdadır. Yeni bir məhsulunu təqdim edir, sarı, qablaşdırılmalı qara ildırım tumları. Bu tum görünüşünə, növünə və ən əsası böyüklüyünə, iriliyinə görə digər tumlardan tamamilə fərqlənir. Ləzzətinə söz ola bilməz, sarı, qablaşdırılmalı qara ildırım tumları bütün marketlərdə satışda var. Mütləq alın və dadına baxın, əminəm ki, çox bəyənəcəksiniz bu sarı paketli qara ildırım tumlarını. Təşəkkür edirəm bütün sponsorlarımıza, minnətdaram. Valla söhbətinizdən doymaq olmur. Həqiqətən Ruhəngiz xanım, real həyatda da sizinlə Allahverdi müəllimdən, əsuslar olsun ki, Zahidə xanımı çox gec-gec görürük. Həm efirdə, həm real həyatda. O biraz gizli yaşamağı sevir, amma adı üzərindədir Günəş. Can, qurban olaram sizə. Və hər zaman bax belə işıl-işıl, gözəl görünür sizə. Yo, niyə? Neçə günlərdə efirlərdə, verişlərdə yəni? İndi bu son günlərdə start vermişsiniz. Amma əslində hər zaman sənətdə olan insanlar, bəli, efirdə, ekran qarşısında olmalıdır. Evladım üçün. Hə. Allahsa. Amma mən bir söz deyəyim. Dəyər əlbəttə ki, amma tamaşaçılara da unutmayaq. Məndən inciməsinlər. Düz bax, bunu qəbul edir, düzgün. Müğənni tez-tez çıxır. Baxırıq da, inciməsinlər kanalla. Eyni müğənniyə nə qədər, hər gün insan bezir, lap necə müğənni olursansa olur. Hələ müğənni az-az görünsün, o... Tamaşaçıya da bilirsiniz. Biz müğənni nə üçündür ki, hər gün çıxmalıdır, hesabat verilməli, oxumalıdır. Mən elə müğənni var ki, il boyu olarsam. Səhər gün orta axşam. Amma Ruhəngiz xanım, siz səhərdən axşama bütün kanallara baxırsınızsa, o tamaşaçının kanalı deyil ki, səhər bir yerdə gün orta. Mən baxmıram. Reklamlardan sonra davam eləyək, diqqətiniz ATV kanalında olsun. Yine sensiz bu akşam yuhu kaçıp gözümden seni deyip durmuşum adarım yok özümden ardasan sevgilim gel gözleyirem yolunu üzülüp dür tabım gel sağ boynuma kolunu sevmadan kokup düşer yanar bir ulduz anda sönüp oldum alovu sen hayam yalnız anda ardasam sevgilim gel gözleyirem yolunu üzülüp dür tabım gel sal boynuma kolunu sal boynuma kolunu
gece yumup gözümü, gel könlümün ışığı, tez ol getir özünü, ömrümün yaşığı. Hardasan sevgilim, gel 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 gel, gözle yüren yolunu, üzülüp dür tabım, gel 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 gel, sal boynuma kolum. Sevmadan kopup düşen yanar bir ulduz anla, sönüp odum alovum, tenhayam yalnız anla. Ardasan sevgilim, gel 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 gel, yüren yolunu, üzülüp dür tabım, gel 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 gel, sal boynuma kolunu, sal boynuma kolunu. Ay çok ay sağ olun. Maşallah, çok sağ. Gördüğünüz var Ruhengiz Musevi budur. Enerji dolu, hayat dolu, ama ışık başım, dolu. Sen Allah gel eyler. Bu yay düşmedi bana. Niye öyle deyirsiniz? Hele ki siz dincelin, istirahat edin. İnşallah çok sağ olun, destek verdiniz. Minnettarım. Ama hakikaten Ruhengiz Hanım enerji dolu hanımdır. İfa sırasında görürsüz necə rəqs edir. Əlbəttə, bu biz Allah verdi müəllimlər rəqs edirdik. Mən bunu çoxdan oxumuşam. Yalan danışan deyirəm axı mən bizə. Neçənci ildə deyim, 98-də. Neyləmişsiniz? 98-də bunu yazdırmışam. Allah rəhmət eləsin, Şəfiqə Axundova, bəstəkar. Çox gözəl insan idi. Özü mənə zəng vururdu, darxırdı da bu insan. Mahnını qoydum qulaq. Ay qızım, sən bunu nə qəşəng oxumusan, hiç gözləmirdi. Özü də eşitdi, yəni bu mahnı çox xoşuna gəldi. Daha göz qabı mahnını eşitdirsə. Bəli, biz də sevirik. Şərqin ilk opera yazanı. Bəli, Allah rəhmət eləsin, Şəfiqə xanımdır. Rubrikamız var, Ruhengiz xanım. Yox, sizinlədir. Təqdim eləyək rubrikanı. Nəyi dəyişərdiniz? Türkan Vəlizadə, hər birimizin sevdiyi, sevilən gözəl bir xanım, müğənni. Mən nəyi dəyişərdim? Sırğası çox balacadır. Yox, indi dəbdir. Amma mən əgər sırğa... Yox, gözəl sözlər deyirəm ki, çox şey dəyişməsin. Sırğa orada artıqdır. Çünki düzdür, aksesuarı var, ona uyğun gəlir. Yox, Ruhengiz xanım, ümumiyyətlə həyatda foto şəkildə yox. Foto şəkildə nəyisə dəyişək demirəm. Yəni, nəyi dəyişərdiniz Türkan xanımda? Xarici görünüşü. Bəli. Yurdu değişmeli bir şey. Daha değiştirir de. Ay kızım yakınan... sana kurban olun. Bak diyeceksin Allah ya. Eylemez. Onsuz da hamısı değiştirir özünü. Yok ne bari de. Ha. Biraz harcı görüşlerine el ben gözlüyor. Ben susum bu mevzuda. Ha, yo, ben deyirəm de. Yo, ama mene. Bu aşırı sorun derecede değil, kimde değil hame. Yo aşırı derecede eylemeyeyim. Səliqəli eylemeyeyim. Devam eləyək. Şimdi bu.
Kim bu gözəl? Kim bu? Vəfa Şərifova. Aa, gözüm burada tanımadım onu. Siz orada profildən baxırsınız ona görə. Yo, görürəm də. Hə. Vəfa xanım da nəyi dəyişmək istəyirsiniz? Qəşəng qızdır. Mən baxım, mən heç kəsin nəyəcər olsun. Yo, nə düşdür. Növbəti foto çəkdirərək. Qəşəng qızdır. Ehtiyac görmür. Şəbnəm Toğuz. Mən sizə bir söz deyim. Bu Şəbnəm. Nədənsə çoxları həmişə nəsə istilə ürəyini qırsın. Mən bu Şəbnəmi, mən deyim ki, onu tez-tez görürəm, yox. Düzü bir dəfə ad gündə mənə dəvət eləmişdi efirdə. Çıxış elədim. Onda da mənə dedi ki, anam elə sizi çox istəyir. Bax, bu yadımda qalıb. Şəbnəmin mənim sesindən xoşum gəlir. Mənim bilmirəm, hamı nədənsə baba ilişirlər buna. Nəyi dəyişmək istəyirsiniz? Heç, mən nəyi dəyişimi? Hər şey yerindədir. Türmə paltarı. Ay, yox, önə saroçka giyini, pinjamaya da oxşuyur paloskalı. Amma saroçkadır da, pinjamadır bu. Ay, yox, mən nəyi dəyişdirim? Foto şəkili demirik ki, Allah verdim mənim. Biz nəyi? Niyə çizgili çox gözəldir? Dizaynda geyimdir. İndi bəlkə nəyinəsə uyğunlaşdırılmayıblar, ola bilər. Amma hər kəsin öz zövqü var. O dediyiniz geyim deyil. Allah göstərməsin, Allah. Pinjama deyil. Onlar... Dəyişin foto şəkli. Assosiasiyalar yaransın. Mənzurə Musayeva. Hə, bu şirin qızdır, Mənzurə. Yaxşı qızdır. Heç nə dəyişməyək? Yo, daha dəyişdirib də. Özü gizlədmirlər ki, yox, çoxları gizlədirlər, deyirlər ki, balaca burnuna əl gezdirib, balaca... Amma şirin qızdır. Yox, bu qədər. Tamam. Zahidə. Can. Zahidə, orada xoşuma gəlmədin. Şəkil heç mənim də xoşum gəlmədi. Hə, yox, İnsanı ən çox, mən bir söz deyim də, heç vaxt deməmişəm, deyəcəm. Burun dəyişir insanı. Mən burun əməliyyat eləməmişəm. Özümündür. Mən Zahidəni illərdir tanıyıram. Hətta bir filmə çəkilmişdik o vaxt. Mənim qızım oynayırdı. Yaşad İlyasov. İnsanın burun dəyişmir. İnsanın ağlı düşüncəsi dəyişir. Özünü aparması dəyişir. Tərbiyəsi dəyişir. Təhsili dəyişir. Plastik əməliyyatı ən çox dəyişən burun əməliyyatı. Zahidə çox dəyişilməyib. Xarici görünüşdə bir balaca hadisə. Zahidə xanım da heç nə dəyişmək istəmirsiniz? Yox. Can. Hələ qoy belə qalsın. Xasiyyəti də öz yerində. İfasını dinləyək. Buyursun. Buyurun Zahidə xanım.
Teşekkürler. Star Band Grubu teşekkür edirəm bir daha. Mən sizə təşəkkür edirəm, gözəl xanım. Var olasınız, dəvətiniz üçün. Mahnı haqqında nəsə demək istəyərsiniz? Danışdı, söhbət elə. Bayaqları, əslində başqa bir mahnı ifa eləyəcəkdim. Rühəngiz xanım reklamlar arası bu mahnından danışdı. Bu mahnıydı. Yox, yox. Deyildi. Dəyişdim, dedim, bəlkə bu idi. O biraz ritmik idi. Ritmik idi, ola bilər. İcazə versəniz bir təbrikim var, bir saniyə. Buyurun. Bacımın doğum günüdür, Nahidə xanımın. Elə bir ki, bizdə ailədə dalba-daldı ad günü. Bugün bir bacımın, sonra bir bacımın, Diləfriz xanımın. İkisini də ad günü ürəkdən təbrik eləyirəm. Xanım xoşbəxtliyi arzu eləyirəm. Biz də qoşulur təbriklərə, ama can sağlığı versin. Sağ olun. Çox təşəkkür edirəm. Təşəkkür edirəm. Çox sağ olun. Daha bir rubrikamız var. Aha. Aha, maraqlıdır. Yemək rubrikası. Görək nədir? Sən tamamla, Zahidə xanım. Hər halda sizə daha maraqlı olar. Buyurun, bu sözlərə görə tamamlaya bilərsiniz mahnının sözlərini. Gəl əzizi. Adə nə yetirsə, buyursun. Ötənləri yada salaq. Bəli, davam edin. Ötən günə. Gün çatar mı? Calasanda gün günə. Növbətə davam edin. Oktay Ağayev da. Adətdir. Aralıqda söz olar. Allah rəhmət eləsin Oktay Ağayev. Aralıqda söz olar, söz olar. Nəsə belə mahnı var. Deyil, deyil. Yox. Yox. Bu adət. Məncə Ağadaş Ağayev mahnısı deyil. Məncə Ağadaş Ağayevin oxu, mahnısıdır. Oxu, bir dəqiqə. İpucu ver Aytaç pavilyona. Gəl barışaq, niyə küstün, niyə yox? Ürəyimdə xatirələr uyandı. Rəngiz xanım oxuy bu mahnı. Ötən günlər göz önündə daha yandı. Məncə. Bir olardı söhbətimiz sözümüz. Davam edək. Bax, görürsünüz istedadlar Azad Azərbaycan televiziyasında. Redaktorumuz gördünüz. Sənə bir günəşli cahan verir. Belə olar bax, kanalda işçilər hər tərəfli istedadlı olmalıdır. Davam edək, sənə bir günəşli cahan verərdim. Bu da tanışı, ipucu versin. Ötən günlərimi bəkdə. Nə, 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 bunu da bilməmək. Ötən günlərimi. Sənə bir günəşli cahan verərdim. Ötən günlərimi taraydılar. Davam edək. Ötən qurban verərdim. Yox. Davam eləyək. Nə? İpucu veririz də. Hərin nə? Baxdına bir gözəl düşər. Hərinin baxdına bir gözəl düşər. Valla. Valla bilmədim. Hərinin, bunlar hamısı lirik mahnılardır, oynaq mahnılardır. Siz oxuduğunuz hərinin baxdına bir gazel düşür. Ha, gözəl düşür. Elə bildim gazel verin. Rəşid Behbudovun repertuarından. Repertuarlardır bunlar. Ha. Yox, oxumuşam, ayı mənim sanırım, zamanında, yoxsa unutmuşam. Bir dəqiqə, burada da istedad tapdım. Nazəndə sevgilim, görürsünüz. Nazəndə sevgilim. Nazəndə sevgilim yadıma düş. Odur, sən nə tək şəmədim, odur. Bəli, bəli. Mən də özüm üçün bəlsəm. Hərənin bəxtinə bir gözəl düşər. Orada öyle söz yoxdur, axı. Orada öyle söz yox. Var, var. Bəli, var. Var. Davam edək. Saç ağarır, qoy ağarsın. Qızım, oxuyur. Oxuduzdasınız. Nə? Aylar keçər, il dolanar. Gəl əzizim, keçərlərim. Hara getdin, Rühəngiz xanım? Aylar keçər, il dolanar. Ayrar, aydayrar. Yox. Uşaqlar, xorla. İl dolanar, bəli. İl dolara. Pəncərəmə qondu çiçək. O çiçək məndim dinləndi. Ağ ləpələm, aralıqda dairəm. Təşəkkür edirəm. Ulduzların gözləri ilə gördüm səni gecə yarı. Dalğaların sözləri ilə
dindi könül arzularım. Çox sağ olun, Hüngiz xan, var olun, minnətdaram. Verilişimizin sponsorlarına təşəkkürümü bildirim icazənizlə. Baş sponsoru Contact Home-dur. Şəmkirə böyük sevinç gətirdik. Mağazamızın açılışına özəl 8-17 iyul tarixlərində nağd alışda 60% ədək endirimlər olacaq. Üstəlik hissəli alışda ilkin ödənişsiz olmaqla smartfonlar 12 ay faizsiz, nəqliyyat vasitələri 18 ay ədək faizsiz, notebooklar 12 ay faizsiz, televizorlar, məişət texnikası, ev tekstili, qab-qacaqlar 18 ay, mebellər isə 24 ay faizsiz, həm də komissiyasızdır. Həmçinin şeş qoşa ataraq Volkswagen ID.4 elektromobilini qazanma şansınız var. Ünvanı xatırladıram. Nizami Gəncəvi küçəsi 131-də yerləşir. Ətraflı məlumat əldə etmək istəyənlər varsa Ulduz 6060 və ya kontakt.az saytına daxil ola bilər. Verilişimizin xüsusi sponsoru PureSense maye sabunlarıdır. Care seriyasına aid Island Breeze, Sun Kiss və Exotic Dream çeşidləri və Delicious seriyası ilə əllərinizi yuyarkən heyratamiz qoxulardan zövq ala bilərsiniz. Absolute seriyasına aid Mandarin və Cotton Love çeşidləri əllərinizə əvəz edilməz yumşaqlıq verəcək. Antibakterial çeşidi ilə əllərinizi bakteriya və mikroblardan qoruyacaq. PureSense maye sabunları provitamin B5 texnologiyası ilə əldə edilmişdir və tərkibində dərinizə zərər verə biləcək kimyəvi maddələr yoxdur. PureSense saf toxunuşunu hiss etdirir. Təşəkkür edirəm bütün sponsorlarımıza və Ləzzət Şirniyyat evinə minnətdaram bax bu şirniyyatlara görə. Dadına baxa bildiniz? Çox dadlı. Veriliş qutarandan sonra inşallah çayına bir gəldi. Çayla dadına davam eləyərik, baxarıq. Və geyimə görə Lady Club'a təşəkkürümü bildirim. Xanımlar, sizə səslənmək istəyirəm. Yeni kolleksiyalar var, əlbəttə zövqünüzü oxşaya biləcək geyimlər ola bilər. Buyurun, əldə eləyin. Necə, nəsə deyirdiniz? Hə, biraz əynimə böyükdür, amma olsun. Amma çox yaraşır sənə. Müvəqqəti çətinliyi idarə eləyirəm. Şalvar çox bəyənir. Ağa Nemətullu 51 ünvanında yerləşir, Nərimanov metro stansiyasının yaxınlığında. 050 550 2333 və şəhər telefonları 012 465 7103 əlaqə telefonudur. Buyurun, Lady Club-a müraciətlərinizi edə bilərsiniz. Və operator Teymur haradadır? Məzuniyyətdədir, bizi izləyir və bugün onun doğum günüdür. Teymur, öpürük səni. Bütün kollektiv adından təbrik edirəm. Sənə uzun ömür, can sağlığı və xüsusilə də yaradıcılığında sənə uğurlar arzu edirəm. Çünki bilirsən, sizsiz biz yoxuq. Bütün operatorlara can sağlığı və hər birinizə uğurlar. Minnətdaram. Doğru cavabı da deyək. Mina xanım Salamova. Doğmalar. Tamaşanın adı. Doğrudur. Bəli. Hə, bax görürsüz, doğmalar, sonra da deyirsiniz ki, yaradıcı ol, bəlkə də bilmiyiz. Xanım, amma yox, çox diqqətli tamaşaçılar var, çox sizi sevənlər var. Tutub, o övrdə də, Afək, mən gedəndə təyinatla gedmişim, Afək hanım orada işləyirdi. Və bizim söhbətimiz də həmişə tuturdu. O tamaşa illahdan bizə qismət oldu, oynadıq Afək hanımla mən və bütün Sumqayıt ilə vuruldu bizim obrazlarımıza. Minnətdaram. Allah verdi mənim gəldiyinizə görə. Sağ olun. Təşəkkür edirəm. Bir daha sizə uzun ömür, can sağlığı və səhhətinizlə bağlı da ürəyiniz nə zaman istəsə, inşallah heç bir probleminiz olmaz. Olsa da biz buradayıq. Mən hər zaman varam. Bir alo deməyiniz kifayət edir. Təşəkkür edirəm Zahidə xanım. Sizə də minnətdaram. Gəldiyinizə görə. Gözəl simanıza görə. Siz də hər zaman bunu qoruyun. Hüngiz xanım, öpürəm sizi də. Minnətdaram gəldiyinizə görə. Uşaqlar, təşəkkür edirəm. Və sizin ifanızla yekunlaşdırırıq. Sabah eyni saatdə 7 canlıda görüşmə ümidi ilə deyirəm. Hələlik.